aslında. Məhkəmə demək olar ki, sifarişlə. Məhkəmə heç bir şey bizim hüququmuzu tanımır. Bu bayda insanlar pul verib, deyək ki, siz pul verməmiş kimi hesab edirlər. Kanalımıza müraciət edən Jasmin Ticaret Mərkəzində ticaret obyektləri olan sahibkarlar Xalqbank və Mars MMC şirkətinin rəhbəri Mərhəmət Bəşirovdan şikayətçidirlər. Belə ki, şirkət rəhbəri ticaret mərkəzini girov qoyaraq, bankdan ilk 10 milyon, bir neçə il sonra isə yenidən müraciət edərək 17 milyon pul götürüb. Yalan qərarlar, yalan necə deyərlər ki, bir tərəfdirlər. Bankın tərəfini saxlayırlar, hansı ki bank saxta kredit veribdir. Yəni ki, burada vətəndaşların nə günahı? Biz əvvəlcədən alqı-satqı müqaviləsini notarial qaydada da təsdiq etmişik. Notarial qaydada, yəni ki, dövlət qurumunda biz bunu təsdiq etmişik. Və bankdan bir 4-5 ildə əvvəlcədən bunu öz yerimizi almışıq. 2013-cü ildə Mərhəmət Bəşirov, o binanı tutan adam götürüb onu banka girov qoyubdu. Özdə ki, həmən o bina girov qüdrəti kimi tanınmalı deyildi. Bunun birinə aylıq gəlirli yoxluyurlar, nə heç bir başqa bir müqavilələrini yoxluyurlar, heç bir arayışlar olmamış, heç nə, yəni ki, elə belə, saxta kredit, saxta müqavilələr, əziyyət çəkən də ki, cəmaatdır, sahibkarlar. Mən 12-ci ildə Jasmin ticarət mərkəzində 144 kvadrat metrlik yer almışam. 12-ci ildə. 13-cü ildə Xalqbank məndən xəbərsiz Mərhəmət Bəşirov götürüb binanı bütövlükdə özünə çıxarış götürüb bankda girov qoyub. Nəyə görə mənim xəbərim olmadan onu edib bilmirəm. Çünki burada mənə elə gəlir ki, bankın özünün də, Xalqbankın özünün də burada küllü qədər, küllü miqdarda maraq olubdur. Çünki o qədər pul verən Xalqbank bilir ki, milyonlarla pul verəndə milyonlarla da şapka götürülür. Bunu hamı bilir, bütün bank işçilər də bilir. Nətər olur, mən öz obyektimə gedə bilmirəm. Mən böyünüm var, mən vergi ödəyicisiyəm, sahibkaram. 30-a yaxın sahibkar, 2008-2009-cu ildə Yasmin adlanan ticarət mərkəzində hərə özünə görə müəyyən kvadraturda sahə yer almış. Notarial qaydada təsdiq olunub, müqavilə bağlanıb və bütün maliyyə arayışları da var, bütün ödənişlər tam şəkildə ödənilib və bu haqda bizim əlimizdə sənəd var. Lakin 2013-cü ildə hansı ki bu Yasmin Ticarət Mərkəzi tikilib başa çatandan sonra buranın sahibi Xalqbankdan 10 milyon manat məbləğində kredit götürür. Və bir neçə ildən sonra 2015-ci ildə bu maliyyə götürülən kreditin veriləndə araşdırılmayıb, baxılmayıb ki, bu girov qoyulan obyekt satılıb mı, kimindir, bu haqda heç bir güya məlumatları olmuyor və kredit verir. Bu sual doğurur ki, 10 milyon kredit verildiyi halda necə ola bilər ki, bank girov götürdüyü obyektin haqqında məlumatı yoxdur ki, bu obyekt satılıb, satılmıb. Bu çox müəmmalı sual. Üstəlik də 2015-ci ildə hansı ki o kredit ödənilməmiş halda yenidən müraciət olunub güya banka və bu zaman bankın hər hansı bir filialı bunu demək mümkünsüz hesab edib ki, buna kredit vermək olmaz. Lakin bir neçə saatdan sonra müşahidə şurası qərar çıxarır ki, yenidən 17 milyon məbləğində kredit versin. Şikayətçilər əlavə edir ki, həmin məbləğ ödənilmədiyindən bank onların notarial qaydada sənədləşdirdikləri obyektlərinə girişinə icazə vermir. Bununla bağlı aidiyyatı orqanlara müraciət etsələr də vəsadətləri təmin olunmur. Demək ki, bu krediti ödəyə bilmədiyinə görə bank həmin bizim sahibkarların obyektlərini girov götürüb və heç bir sahibkarı qanunsuz olaraq buraya girməsinə daxil olmasa icazə vermir. İndi biz bütün neçə vaxtı müddətli o məhkəmə, bu məhkəmə, məhkəmə orqanlarına şikayət etmişik. Da o, necə deyərlər, Azərbaycanda bütün istansiyaların hamısına müraciət eləmişik. Lakin hər yerdə bizim müraciətimiz
vəkillərimiz var, hansı ki bu işi çox gözəl bilən bank işini, onların məhkəmələrdə vəsadəti qaldırılır, lakin bunların heç bir vəsadəti təmin olunmur. Bütün məhkəmələr elə bil ki, bir-birlə əlaqəlidirlər, hamısı demək bizim bütün müraciətlərimizi rədd edir. Azərbaycan reallığı nədədir qardaşım? Yer aldınsa müqavilə bağlanılır, fərdi şəxsdən və ya fiziki şəxsdən. Bəli, müqavilə bağlanılır, alqı-satqı müqaviləsi olur. Biz də bunu eləmişik. İndi məhkəmə deyir ki, yox, sizin kupçanız yoxdur, ona görə biz onu tanımırıq. Mən məhkəmədən tam narazıyam. Məsələ ilə bağlı sahibkarların vəkili də öz münasibətini bildirib. O qeyd edir ki, Yasamal rayon məhkəməsində keçirilən prosesdə ədalətli qərar verilməyib. O, təkcə Mərhəmət Bəşirovun deyil, bu işdə Xalq Bankında günahı olduğunu bildirib. Deməli, bugün Yasamal rayon məhkəməsində hakim Hüseyin Səfərovun tədirliyi ilə Mars M şirkətinin rəhbəri Mərhəmət Bəşirovun içinə baxıldı və prokuror Mərhəmət Bəşirova 6 il yarım müddətinə azadlıqdan məhrum etmə tələb etdi. Mərhəmət Bəşirov cinayət məcəlləsinin 195-2 və 308 ikinci maddələri ilə ittiham olunur. Bankdan qanunsuz kredit alma və vəsələrindən sui istifadə etmə. Yəni, biz hesab edirik, yəni bu işdə zərər çəkmişlər, yəni Mars M tərəfindən qeyri yaşayış sahəsinin alqı-satqı tərəfləri olaraq mənim müdafiə etdiyim şəxslər. Biz hesab edirik ki, ittiham bilə-belə belə yumuşaqdır. Əslində, Mərhəmət Bəşirov cinayət məcəlləsinin 178.4-cü maddəsi ilə, yəni, xüsusilə küllü miqdarda zərər vurmaqla dələduzluq törətməkdə ittiham olunmalı idi. Harda ki, məsuliyyəti maksimal 14 il azadlıqdan məhrum etmək idi. Və biz hesab edirik ki, bu işin bu istiqamətdə getməsində maraqlı güya digər zərər çəkmiş şəxs olan Xalq Bankdır, hansı ki, bugünkü prosesdə də Xalq Bankın nümayəndəsi etiraf etdi ki, banka heç bir maddi zərər dəyməyib. Bankın bütün tələbləri təmin olunub. Yəni, burada zərər çəkmiş şəxslər yalnız Mars M-dən qeyri yaşayış sahələri almışlardır. Yəni, belə olduğu təqdirdə hansı qanunsuz kredit almadan söhbət gedə bilər? Yalnız qanunsuz kredit vermədən söhbət gedər ki, bank belə bir qanunsuz kredit verib, biz hesab edirik ki, əslində orada əlbirlik faktı var və buna görə də cinayət işinə xitam verilməlidir, bu iş qaytarılmalıdır geriyə və dələduzluq maddəsi ilə ittiham olmalıdır və Xalq Bank da vicdansız tərəf kimi məsuliyyətə cəlb olunmalıdır. Amma təəssüf ki, məhkəmə, hakim bizim heç bir vəsadətimizi təmin etmir, heç birinə baxmır və bugün hətta biz hakimin özünə belə etiraz verdik ki, bu məhkəmədə ədalətsizsən, hakim hətta həmin vəsadətimizi də təəssüf ki, baxılmamış saxladı. Yəni, nə hə dedi, nə də yox. Və bütün bunlar onu göstərir ki, Azərbaycanda təəssüf ki, məhkəmə hüquq islahatları adında, reallıqda heç nə baş verir.